Artistimiz Emil Efrasiyab ve Elvin Novruzov'un birlikte çıkışlarıyla olacak. Elvin Novruzov hakkında size məlumat çatdırmak istedim. Çok istedadlı kemancı ifaçısı olan Elvin Novruzov kemancı caz konsertiyle bir ülke imza atan müsibişçilerden biridir. Bugün bizi güzel təqdimat gözləyəcək bu ikili təqdimatında. Bizim için ifade edəcəklər Gözəlim Sənsən xalq mahnısını, eyni zamanda Rafiq Babayevin freskasını müşahidə edəcək zərbalətlərində Elvin Bəşirov, bas gitarada Salih Məhmədov. Alqışlarınızla məhsusluyoruz. Thank you.
Thank you.